Müasir cihazların bir çoxu, robotlar məhz süni intellekt əsasında çalışır. Bəs süni intellekt nədir? İndi bu haqda öyrənəcəyik. Süni intellekt ifadəsi ilk dəfə 1956-cı ildə John McCarthy tərəfindən istifadə olunub. O bu ifadəni işlədərkən süni intellekti maşınları intellektual etmək elmi və mühəndisliyi adlandırıb. Robototexnika sahəsi və süni intellekt elmi bir-biri ilə sıx əlaqəlidir. Süni intellektdən istifadə edib intellektual robotlar yaradılır. Robotlar verilmiş tapşırıqları yerinə yetirən müəyyən qurğulardır. Bu məqsədlə robotlar ayaqlar, təkərlər, kabellər, tutacaqlar kimi mexanizmlərlə təchiz edilir. Bakı şəhər 247 saylı tam orta məktəbin şagirdləri də robototexnika sahəsinə böyük maraq göstərirlər və bu sahəni dərindən öyrənməyə çalışırlar. Bizim burada robotlarla məşğul olmamız, onlarla işləməyimiz daha çox mənə həvəsləndirir. Mən gələcəkdə istəyirəm ki, bu işlə, bu sahə ilə məşğul olum. Bu gördüyümüz sürücü robotdur, yəni maşın robotudur. Bu robotu biz hissələr vasitəsilə düzəltmişik. Mən düşünürəm ki, hər uşaq bu düzəltmək istəyərdi, sistem dərsində iştirak etmək istəyərdi. Mən də çox yaxşı fəal iştirak edirəm və başa düşmədiyimiz mövzularda hissələri düzəltməkdə müəllimlərimizdən kömək istəyirik və o müəllimlər bizə çox yaxşı kömək edir. Gülarə müəllimə deyir ki, məktəblilər yeni texnologiyaları öyrənməyə çox həvəslidirlər. Onlar həm kompüter, həm də müxtəlif robotlar üzərində bu sahə üzrə bacarıqlarını təkmilləşdirirlər. Uşaqlar o qədər həvəslə öz robotlarını yığır, onlara dizayn verir, onları hərəkət elətdirir və bilmədiklərini, harada onlar nəyəsə səhv edirsə biz müəllimlər onlara kömək edirik. Robototexnika ilə məşğul olan uşaqlar dərslərdə dəqiq elmlərə daha böyük həvəslə yanaşırlar. Bugünkü robotları 3 kateqoriyaya ayırmaq olar. Robot manipulyatorlar, mobil robotlar və humanoid robotlar. Mobil robotlar təkərlər, ayaqlar, yaxud analoji mexanizmlər vasitəsilə hərəkət edir. Humanoid robotları isə fiziki quruluş baxımından insanı xatırladır.